Belə başlayaq yavaş-yavaş, çox vaxt itirməyək. Aha, ilk öncə ilkin bir məlumat verək. Serumlar nədir? Nə işə yarayır? Niyə bizim həyatımızda olmalıdır? Belə deyim, serumlar yağ və su əsaslı məhsullardır. Dərinin dərin qatlarına nüfuz edən bir vasitədir. Normal nəmləndirici kremlərin gedib çata bilmədiyi dərinliklərə çatan bir vasitədir. Dərinin ən dərin qatlarına qədər enir və dərini qidalandırıb bərpa edirlər. Və həmçinin də hər hansı bir dəri problemi varsa, onun həll yoluna kömək edir serumlar. Üzr istəyirəm. Üzülürsən. Aha, serumlar dedi ki, əgər dərimizdə hər hansı bir problem varsa, məsələn, sızanaqlardır, səpki, ləkə və yaxud da başqa problemlər varsa, əsas müalicə edən vasitə serumlar sayılır dəri problemlərinin. Burada serumların konsentrasiyası daha yüksək olur. Bu da o deməkdir ki, daha sürətli təsir edir. Və həmçinin də nəmləndirici kremlərə nəzərən nəticə daha tez olur serumlardan. Bir də onu qeyd edeyim ki, serumlardan sonra fərqi yoxdur. Hansını işlədirsiniz, hamısından sonra mütləq nəmləndirici krem tətbiq olunmalıdır üzünüzə. Bu nə üçün lazımdır? Həm serumu üzünüzdə kilitləmək üçün, yəni son nöqtəni qoymaq üçün, həm də serumun effektliyini daha da artırmaq üçün mütləqdir. Çox qarşılaşıram, xanımlar serumlardan sonra nəmləndirici krem istifadə eləmirlər. Çox vaxt da belə edirlər. Gündüz məsələn kremi tətbiq edirlər, axşam serumu tətbiq edirlər. Yəni ikisini eyni anda tətbiq etmirlər. Amma bu düzgün yanaşma deyil. Hər ikisini eyni anda tətbiq eləmək lazımdır. Əvvəlcə serumları, daha sonra üzərindən mütləq nəmləndirici krem tətbiq olunmalıdır. Belə. Bir istisna var ki, əgər dərimiz çox yağlıdırsa, həddindən artıq yağlıdırsa, məsələn, səhərlər əgər günəş kremi istifadə ediriksə, o zaman serumdan sonra nəmləndirici krem istifadə etməyə bilərsiz. Serumdan sonra birbaşa günəş kremi istifadə edə bilər yağlı dərilər. Amma quru dəridirsə, normal dəridirsə, günəş kremini tətbiq edəndən sonra üzündə heç bir ağırlıq yaratmırsa, o zaman serumdan sonra mütləq nəmləndirici krem tətbiq olunur, üzərindən günəş kremi tətbiq olunmalıdır. Belə, yəqin ki, burada bu fikrə aydınlıq gətirdim, çünki çox soruşulur. İstədim bunu da təlimə əlavə eləyim deyim. Hər kəs eşitsin. Belə, serumu tətbiq etməzdən əvvəl mütləq dərimiz təmiz olmalıdır. Təmiz dəriyə serum tətbiq eləyəndə daha effektiv şəkildə dəri tərəfindən udulur serum və daha yaxşı kömək eləyir bizə, problemimizi daha yaxşı həll eləyir. Burada təmizləyicilər nə ola bilər? Üzyuma geli ola bilər, üzyuma köpüyü ola bilər və yaxud da misliyar su ola bilər, makyaj təmizləmə suyu və yaxud da təmizləmə südü ola bilər. Bunlardan hər hansı birini dərimiz üçün hansını vacib görürsə, onu da seçib təmizləməni edə bilərik. Təmizləmədən sonra tonik istifadə edə bilərsiniz, əgər tonikdən istifadə edirsinizsə. Tonik burada nə işə yarayır? PH, dərimizin PH balansını bərpa eləmək üçündür. Bəzən dəri bariyerimiz pozula bilir. O, həmin o bariyeri möhkəmləndirmək üçündür. Tonikdən sonra serumu tətbiq edirik. Əgər tonik istifadə eləmirsinizsə ümumiyyətlə, o zaman üzünüzü təmizlədi, sonra serumu tətbiq edə bilərsiniz. Serumlar da dərimizin ehtiyacına uyğun olaraq seçilməlidir. Yəni, əlimizə hansı serum gəldi, onu üzümüzə tətbiq eləmək olmaz. Dediyim kimi, serumların konsentrasiyası yüksək olduğuna görə hər serumu üzümüzə tətbiq etməməliyik. Yəni, əgər bizim dərimiz, necə deyim, aknelidirsə, yəni sızanaqlıdırsa, o zaman sızanaq əleyhinə bir serum istifadə edir.
Ləkədirsə, ləkəyə yönəlik bir şey istifadə etməliyik. Və yaxud da əgər dərimiz matdırsa, istəyirik ki, daha parlaq olsun, o zaman ona yönəlik bir serum istifadə eləməliyik. Yəni, əgər ləkəniz yoxdursa, ləkə serumu istifadə eləməyə qətiyyən ehtiyac yoxdur. Yəni, bu faydadan çox ziyan verə bilər bizə. Ona görə serumları seçərkən diqqətli olmaq lazımdır. Serumları tətbiq elədik, mütləq gözləyirik, dərimiz tərəfindən udulsun o. Təxminən 5 dəqiqə, 10 dəqiqə gözləyirik və ondan sonra üzərindən nəmləndirici krem tətbiq eləyə bilərik. Belə. Bura qədər bir aydın olmayan bir şey varsa yazın, qeyd edin. Serumların istifadə müddətinə gəldikdə isə uzun müddətli təsirini görmək istəyiriksə, müntəzəm istifadə eləməliyik serumları. Yəni, bir gün istifadə etdim, üç gün istifadə etmədim olmamalıdır belə şey. Müntəzəm, əgər hər gün istifadə eləməliyiksə, hər gün istifadə eləməliyik. Yox, həftədə iki dəfə, üç dəfə istifadə eləməliyiksə, o müddətə diqqət eləməliyik. Bir də nə qeyd eləyəcəkdim? Allergik reaksiyalar verə bilər. Məsələn, kollagen serumumuz var bizim, gecə kollagen serumu. O serumdan allergik reaksiyaların gəldiyinə dair bir neçə mesaj almışam. Ona görə mütləq şəkildə serumları istifadə etməyə başlamazdan əvvəl, bu istəyir home məhsulları olsun, istəyir başqa firmanın məhsulları olsun, heç bir fərqi yoxdur. Tək serumlara da aid deyil. Digər kremlər olsun, tonik olsun və başqa bir şeylər. Hər birini biləyimizin bu iç səhtində test eləməliyik. Ən həssas bölgə bura sayılır, yəni üzümüzə yaxın hissə biləyimizin iç səhti sayılır. Burada yoxlaya bilərsiniz kiçik bir sahədə. Əgər heç bir reaksiya vermirsə, deməli bu sizin dərinizə uyğundur, istifadə edə bilərsiniz. Dediyim kimi, o gecə serumunun tərkibində kollagen gecə serumumuz var, bilirsiniz. İçərisindəki aktivlər çox güclüdür və hər kəsin dərisinə uyğun deyil. Hər kəsə yaxşı nəticə verəcək deyə bir şey yoxdur. Çox güclü bir serumdur, həqiqətən nəticələri var, amma ki, həssas dərilər, allergik reaksiyası olan dərilər və yaxud da dərisində hər hansı bir dəri xəstəliyi olan insanlar istifadə eləməməlidirlər. Mütləq şəkildə, əgər istifadə etmək istəyirsinizsə də, dediyim kimi, test etmək lazımdır, daha sonra uyğundursa istifadəyə davam edə bilərsiniz. Belə. Keçək məhsullarımıza. Çox yormayım sizi. İlk öncə ən çox istifadə olunan serumumuz antifreklis serumudur, bilirsiniz. Ləkələr deyəndə hər kəsin ağlına ilk öncə bu serum gəlir. Çünki ləkələr üzərində çox effektli bir təsiri var. Tərkibində alfa arbutin var, niasinamid var. Bunlar dəri üçün çox güclü aktiv maddələrdir. Dəri tonunu bərabərləşdirməyə kömək edir. Ton bərabərsizliyini aradan qaldırır, dəri rəngini açmağa, aydınlatmağa kömək edir. Bütün növ ləkələrdə antifreklis istifadə edə bilərsiniz. Məsələn, suallar gəlir ki, tək-tək, məsələn, biri deyir doğuş ləkəsi var, biri deyir çil ləkəsi var, biri deyir, nə bilim, günəşdən ləkə var. Ayrı-ayrı soruşurlar. Hər birində, bütün ləkələrdə antifreklis serumu verə bilərsiniz. Hər birində işə yarayır, çünki içərisindəki aktiv maddələr bunu dəstəkləyir. Dediyim kimi, çillərdə, doğum ləkələrdə, sınaq ləkəsdir, günəş ləkəsdir, fərqi yoxdur. Hər birində istifadə eləmək olar, günlük istifadəyə uyğundur. Bütün dəri tipləri də rahatlıqla istifadə eləyə bilərlər, bütün fəsillərdə. Bir də bu serumlarda ən çox soruşulan deyirlər ki, səhərlər istifadə eləmək olmaz. Ən çox da bu sual gəlir. Əsasən, axşamlar istifadə edilsə yaxşı olar. Təbii ki, gündüz də istifadə edə bilərik. Yəni, bu alqını kim yaradıb bilmirəm. Yəni, gündüz istifadə etməyin deyirlər.
Ama gündüzler de istifade edebilirsiniz. Ama güneş kremi mutlaka istifade olunmalı. Eğer güneş kremi istifade etmirsinizse o zaman seherler istifade edebilmezsiniz. Çünkü içerisinde arbutin var. Arbutin nedir? Bunu təlimlerimin bazılarında önce izah etmişim. Arbutin bizim bedenimizde olan fermenti var. Onu baskılamak, boğmak funksiyasını yerine getirir. Bu, bizim bedenimizde o ifraz olunan melanin ise bizim dərimizə renk veren bir pigmentdir de o. Esas funksiyası dərini güneşin zərərli şüalarından korumaqdır. Ama bu arbutin, yani serumun tərkibində olan arbutin, hansı ki o ləkələrin düşməni olan, bu maddə o melanin istehsalını məhdudlaşdırır. Yəni bizi müdafiəsiz qoyur. Güneşin zərərli şüalarına karşı müdafiəsiz qoyur. Özünü müdafiə eləyə bilmir dəri. Ona göre de bu, eğer leke serumu istifade edilirse, mütləq şekilde bazılarında olmaya bilər. Arbutin orada mütləq olur, lekeler varsa eğer. Ona göre bunu kompensasiya eləmək için çölə çıkmadan 20 dakika evvel mütləq güneş kremi çekilmelidir. Belki de ona göre deyirlər ki, seherler istifade eləmək olmaz. Biz Azerbaycan milleti olarak güneş kremi istifade eləmək alışkanlığımız yoxdur, təəssüf ki. Ondan dolayı demiş olabilirler. Ama yani seher de istifade edebilirsiniz, akşam da istifade edebilirsiniz. Dediğim gibi güneş kremi istifade edirsinizse. Bugün en çok soruşulan suallara toxunuram. Belə istifadə qaydası da adi qaydada dərimizə tətbiq edirik, dərimizi təmizlədikdən sonra. Günde bir dəfə də tətbiq eləyə bilərsiniz. Ləkələriniz çox dərindirsə, gündə iki dəfə də tətbiq eləmək olar. Bu serumları bir-birlərindən qarışdıra bilərsiniz. Yəni ampul şəklində olan serumları bir-birindən qarışdırmaq olar. Məsələn, bu serumu, antifreklez serumunu ampul şəklində olan C vitamini serumu ilə qarışdıranda yaşlanma əlamətlərini azaldır. Yəni ikisini birlikdə qarışdırıb istifadə eləsəz, yaşlanma əleyhinə yaxşı təsir göstərir ləkələrdən əlavə, həm də dəri tonunu da açmağa kömək eləyir. Daha sonra nə ilə qarışdıra bilər? Hyaluronik asid serum var, ampul şəklində olan yenə. Onunla qarışdırdıqda antifreklezin, həmçinin də whitening serumla da qarışdıra bilərsiniz. Hyaluronik asid serum bunların gücünü artırır. Daha yaxşı iş görməsini təmin edir. Yəni dediyim ki, bu serumları istənilən bir serumla qarışdırmaq olar. Gəldik whitening serum. Whitening serumda ləkələr üçün nəzərdə tutulub. Axşamınız xeyir, Mariya xanım. Aha, whitening serumda ləkələr üçün nəzərdə tutulub. Bunun da tərkibi eynidir. Alfa-arbutin var, niasinamid var. Amma bu əsasən bədəndə olan ləkələr üçün nəzərdə tutulub. Yəni əgər bədənin hər hansı bir yerində qaralma varsa, qoltuq altı ola bilər, diz dirsək ola bilər, bikini bölgəsində olan qaralmalar ola bilər. Bunlar üçün istifadə edəcəyiniz ən təsirli serumdur, belə deyim. Həmçinin də əgər üzdə də ləkələriniz varsa, onlara da istifadə edə bilərsiniz. Yəni heç bir əks göstərişi yoxdur. Bütün dəri tipləri istifadə edə bilər. Hətta həssas dərisi olanlar da istifadə edə bilər. Yəni bilirsiniz ki, qoltuq altıdır, bikinidir. Bunlar həssas bölgələrdir onsuz da. O bölgələrə istifadə ediriksə, deməli həssas dərisi olan insanlar hər kəs istifadə edə bilər. Bunu da həmçinin gündəlik istifadə edə bilərsiniz, yəni hər gün istifadə edə bilərsiniz. Əsasən 30-35 yaşdan sonra istifadə etmək üçün nəzərdə tutulub, amma ciddi ləkələr varsa bədəndə, qaralmalar varsa, yəni aşağı yaş qrupları da istifadə edə bilərlər.
Ampulaları bir dəfə içərisində 2 millidir, bilirsiniz ki, bütün ampulalarının 12 ədəd ampuldur, hər əsində de 2 milli var. Təbii ki, 2 milli serum üzə artıqlıq təşkil edir. Ona görə şərt deyil ki, bir vaxtda, yəni bir gecədə bunu istifadə edib bitirəsiniz. Bu üstündə belə bir qapağı var, yəqin ki, görürsünüz. Bu qapağını istifadə etdikdən sonra başlığına taxanda bunun saxlama müddəti, yəni uzanır. Açıq saxlasanız xarab olacaq. Amma yox, bu qapağı burada saxlasanız üstündə. O zaman bir aya qədər bu açıq vəziyyətdə qala bilər. Yəni bir dəfə istifadə, məsələn, mən bunu açıram. 3-4 gün istifadə edirəm yəni. Bir dəfəyə bitirmək mümkün deyil. Yəni çox-çox artıq istifadə eləsəz bitər, əlbəttə ki, amma ki, yəni ehtiyac yoxdur o qədər çox serum istifadə eləməyə. Daha sonra peptid serum. Peptid serum mənim ən sevdiyim serumdur. Bütün dəri tipləri üçün uyğundur, elastikliyi artıran bir serumdur. Siz sağ olun, buyurun. Tərkibində çox güclü aktiv maddələr var. Bunun içərisində kürə ekstraktı var. Bu nəyir? Dəridə kollagen istehsalını artırır, elastin sintezini dəstəkləyir. Yaşla birlikdə yaranan dəri problemlərini, yəni məsələn qırışları, incə cizgiləri, dəridə o yaşa dolduqca bilirsiniz ki, azalır və dəri başlayır aşağı doğru sallanmağa, boşalmalar yaranır dəridə. Yəni peptid serumda bu elastikliyi bərpa edir bir növdə. Dərinin sallanmasına, boşalmasına icazə vermir. Belə, kollagen istehsalını artırır dedik, həmçinin qırışları açmağa kömək eləyir, dərinin elastikliyini artırır. Hyaluronik asid var tərkibində, bu da dəriyə nəm verir, nəmləndirir dərini. İncə xətlər varsa onların görünüşünü yaxşılaşdırmağa kömək eləyir, dəriyə parlaqlıq verir. Bunu həmçinin, əgər bədən nahiyəsində çatlar varsa, məsələn, hamiləlik zamanı doğuşdan sonra qalan qarında çatlaqlar olur, isteriyalar. Onları müalicə etmək üçün istifadə edə bilərsiniz. Peptid serum və üzərində de peptid krem olaraq ikisini birlikte istifadə etsəz yaxşı nəticə verir. Belə. İstifadə qaydası hər birində eynidir. Yəni bütün dəri tipləri bu ampul şəklində olan serumları bütün dəri tipləri hər kəs istifadə edə bilər. Səhər axşam da istifadəyə uyğundur hər biri. Hər şey yaxşıdır. Suallar hələ ki yoxdur. Yəqin ki, hər şey aydındır. Və gəldi kollagen serum. Bu da həmçinin dediyim ki, bütün dəri tipləri istifadə edə bilər. Əsasən yaşlanma əleyhinə olan bir serumdur. Kollagen sintezini artırır, hüceyrələrin yenilənməsinə kömək eləyir. Dərinin üst təbəqəsində qoruyucu bir bariyer yaradır, maneə yaradır. Dərini xaricdən gələn o mənfi təsirlərdən, hansı ki bizi yaşlandıracaq faktorlardan qorunmağa kömək eləyir. Dərinin elastikliyini artırır, dəriyə dolğunluq verir. Daha sonra foto qocalmadı, xronoloji yaşlanma kimi prosesləri idarə eləməyə kömək eləyir. Bu nə deməkdir? Keçən dəfə də demişdim təlimimizdə. Fotoyaşlanma ətrafdan gələn təsirlər nəticəsində yaranan qırışlardır. Yəni ən böyük təsir burada günəş şüalarıdır. Yəni günəş şüaları bizim qocaltması, bilirsiniz, günəş şüalarında
artıq dərəcədə qalmaq, günəş kremindən istifadə etmək, etməmək dərimizdə qırışlar yaradır. Bu, foto yaşlanma deməkdir. Xronoloji yaşlanma isə bizim təbii olaraq öz yaşa dolduqca yaşlanma prosesimizdir, yaranan qırışlardır, belə deyim. Belə, bu serumda həm ətrafdan gələn təsirlərdən qoruyur, həm də bizim o təbii prosesimizdə yaranan qırışların sürətini azaldır. Belə, qırışlarımız, bu serumu istifadə edəndə qırışlar daha gec yaranmağa başlayır. İstifadə qaydası yenə də eyni qaydada. Günlük istifadə edə bilərsiniz, səhər, axşam, fərqi yoxdur. Serumları, buradakı serumları, məsələn, kollagen serumu götürək. Kollagen serumu 25 yaşdan sonra istifadə edə bilərsiniz. Digər serumlar 20 yaşından sonra istifadə edə bilərsiniz. Peptid serum, belə deyim, peptid serum, kollagen serum, bir də hansıydı? Bir də hyaluronik asid serum. Bunları 25 yaşdan sonra rahatlıqla istifadə edə bilərsiniz. Kollagen serum, peptid serum, hyaluronik asid serum. Üçünü də 25 yaşdan sonra rahatlıqla istifadə edə bilərsiniz. Digərlərini daha aşağı yaş qruplarında ləkələr varsa, məsələn, anti-freckles-di, whitening-di istifadə edə bilərlər. Eye contour serumdur. Onları da daha aşağı yaş qrupları istifadə edə bilər. Həmçinin C vitaminidir, aşağı yaş qrupları istifadə edə bilər, 18 yaşınızdan da istifadə edə bilərsiniz C vitamini. Deməli, C vitamini də ən çox sevdiyimiz serumlardan biridir, antioksidantdır, bütün dəri tiplərinə uyğundur. Bu, C vitamininin ester formasıdır, yəni saf C vitamini deyil, onun seyrəldirmiş formasıdır. Seyrəldirmiş forma olduğu üçün də hər gün istifadə edə bilərik. Məsələn, bizdə iki vitamin C var da, bilirsiniz. Biri bu serumdur, ampul şəklində olan. Biri də Powerful-dan olan C vitaminidir. Məsələn, Powerful-dan olan saf C vitaminidir. Onu hər gün istifadə edə bilmərik. Yalnız həftədə 3 dəfə istifadə edirik. Amma bu, saf C vitamini olmadığına görə, ester forması olduğuna görə hər gün istifadə edə bilərik. Gündə bir dəfə istifadə etsəniz, kifayətdir amma bunu. Səhər, axşam istifadə eləməyin. Ya səhər istifadə edin, ya axşam istifadə edin. Antioksidantdır, dedik, ən güclü antioksidantdır. C vitamini dərimizi gün ərzində məruz qaldığı, bizi yaşlandıracaq faktorlardan, bizim dərimizə zərər verəcək faktorlardan qorumağa kömək edir. Kollagen istehsalını həmçinin artırır, qırışlara yaxşı təsir göstərir. Ən çox ləkələr üzərində effektlidir C vitamini. Ləkələr üçün əvəz olunmazdır. Ləkə problemi varsa, mütləq yanında dəstəkləyici kimi C vitamini verilməlidir. Yüngül ləkələrdə bu C vitaminini veririk, ampul şəklində olan. Daha dərin ləkələrdirsə, Powerful-dan olan C vitaminini veririk. Bunu qeyd eləyin, qalsın. Daha sonra C vitamini nə üçün istifadə edə bilərik? Əgər dərimizdə matlıq varsa, yəni solğundursa dərimiz, matdırsa və istəyirik ki, dərimiz daha parlaq olsun, canlı olsun. Üzümüzdə heç bir problem olmasa belə, sadəcə matlıq varsa üzümüzdə C vitamini istifadə edə bilərik. Bu, bizim dərimizə ekstra bir canlılıq qatacaq, parlaqlıq qatacaq, o solğunluğu, matlığı aradan qaldıracaq. Həmçinin, əgər səhər istifadə edəcəksinizsə, mütləq günəş kreminə bərabər istifadə edin C vitaminini. Çünki bir-birlərinin effektliyini artırırlar. C vitamini bizi daxildən qoruyur,
Güneş kremi ise hariçten koruyarak güçlü bir bariyer yaratır yüzümüzde. Böyle. Dediğim kimi bu S vitamini bir çox demək olar hamısıyla qarışdırıla bilər. Bütün ampul şəklində olan serumlarla qarışdırıla bilər. Ancaq Powerful'dan olan S vitaminini qətiyyən heç bir serumla qarışdırmaq olmaz. Qarışdırma təkcə ampullara aiddir. Bu sual da çox gəlir ki, digər serumları qarışdıra bilərikmi, kremə əlavə eləyə bilərikmi? Eləyə bilmərik digərlərini. Sadəcə ampul şəklində olanları bir-birindən qarışdıra bilərik. Digər bir özəlliyi də var bu C vitamininin ampul şəklində olan yara sağaltma özəlliyi var. Əgər kiçik bir hər hansı bir yerinizdə yara varsa, onun üzərinə tətbiq eləyə bilərsiniz. Sağalmanı sürətləndirməyə kömək edir. Düzdür, bizdə yara sağaldıcı bir çox onsuz kremlərimiz var, amma yenə də əlinizin altında bu varsa, məsələn, C vitamini varsa, istifadə eləyə bilərsiniz yaradadan. İstifadə qaydası da dedim, yenə hər gün istifadə eləyə bilərsiniz, amma gündə bir dəfə. Ay kontur serumun üzərindən nəmləndirici bəli çəkilsə yaxşı olur. Ümumiyyətlə dediyim kimi, istər gözaltı serumları olsun, istər üz üçün olan serumları olsun, fərqi yoxdur. Serum tətbiq ediriksə üzərindən krem tətbiq olunmalıdır. Gəldik. Bir dəqiqə. Oy, çox güzel. Hyaluronik serum. Buyurun, ben teşekkür ederim. Varikoz için kombin diyerem. Geleceğim ona. Aha. Əslində bizim bədənimizdə var olan bir maddədir. Yəni, bədənimiz tərəfindən təbii olaraq özü istehsal eləyir. Bu nə işə yarayır bədənimizdə? Nəm tarazlığını qorumağa kömək edir. Dərimizdə olan nəmliyi artırır. Dərimizin ikinci qatında, üst qat, yox, bundan altdakı qatda hyaluronik asid istehsal olunur. Və zaman keçdikcə, biz yaşa dolduqca həmin o maddə azalmağa başlayır. Yəni, bu azalanda da nə baş verir? Dərimiz qırışmağa başlayır. Dərimizdə o elastiklik itir, dərimiz sallanır, dərimizdə boşalmalar yaranır. İncə xətlər yaranır. Yəni, yaşlanmaya doğru üzümüzdə o əlamətləri görürüz. Həm də dərimizdə hyaluronik çatışmayanda dərimizdə solğunluq da yaranır. Yorğun görünür dərimiz. Mat görsənir. Buna görə də biz, məsələn, xanımlar dolğu elətdirir üzlərinə. O da həmçinin bu hyaluronik asiddir. Dərimizin altına yeridilən. Serumlarla da bunu dəstəkləyə bilərik, dolğularla da dəstəkləyə bilərik. Yəqin ki, görmüsünüz, bəlkə də etdirmisiniz. Yəni, üzümüzün dərimizin altına vurulan, yəni bunun altına, bu altda ikinci qata vurulan bu gördüyümüz hyaluronik asiddir, yəni başqa bir şey deyil. Biz bunu önəyirik. İstifadə eləyərkən mütləq nəmli dəriyə tətbiq eləməliyik. Bu ən güclü nəmləndirici hesab olunur. Amma ki, belə deyim, necə izah edeyim ki, fikrimi çatdıra bilim. İlk öncə belə fikrimi toplayayım bir dəqiqə. İlk öncə üzümüzü toniklə istadır, yaş eləyirik, nəm eləyirik.
üzümüz qurumadan serumu tətbiq eləməliyik. Çünki bunu quru dəriyə tətbiq eləsək, üzümüzü daha da qurudacaq. Bunun funksiyası nədir? Bədənimizdə yığılan suyu, bədənimizdəki nə su var, hamısını yığır, nəmə çevirir, qaytarır bizim bədənimizə, dərimizi nəmləndirir. Ona görə də bu serumu istifadə ediriksə, mütləq gün ərzində su qəbul eləməliyik, su içməliyik. Əgər kifayət qədər su içməsək, bu daha da üzümüzü qurutmağa başlayacaq. Niyə qurudacaq? Çünki bədənimizdə, dedim, suyu yığır. Yığmağa su tapmayanda da başlayacaq öz nəmini çəkməyə. Ona görə də dərimiz qurumağa başlayacaq. Əgər hyaluronik asid serumu istifadə ediriksə, gün ərzində su içməliyik və nəmli üzə tətbiq eləməliyik. Buna diqqət edirik. Ola bilər ki, belə bir suallar da gəlir ki, bu serumu istifadə elədim, üzümü daha da qurudu. Əgər bunlara diqqət etməsəz, yəni yanlış istifadədən faydadan çox zərər görərik. Ona görə mütləq su işinə diqqət edirik. Və dediyim kimi, qırışlar üzərində çox effektlidir. Dərinləşməyə başlayan qırışların qarşısını almağa kömək eləyir. Yəni, amma ki, belə deyim, əgər dərinləşmiş qırışlarımız varsa, yəni artıq dərinləşibsə qırışlarımız, o zaman burada hyaluronik asid bizə kömək eləməyəcək. Bu, daha çox qırış əmələ gəlməsin, qırışlarımız dərinləşməsin deyə istifadə eləməliyik və həmçində dərimizi nəmləndirsin deyə istifadə eləyirik. Dərin qırışlarda bunu tək başına vermək kifayət etməz. O zaman nə verə bilərik? Dərin qırışlarda kollagen serumu verə bilərik və yaxud da peptid serumu verə bilərik. Və yaxud da verə bilərik, ikisini bir-birinə qarışdırıb elə istifadə eləsin, daha yaxşı nəticə alır. Belə, inşallah ki, bu fikrimi biraz toplaya bilmədim. Yazın, əgər aydın izah eləyə bilmədimsə, bir də izah eləməyə çalışırım. Belə, hyaluronik asid dediyim kimi 25 yaşından sonra etibarən hər kəs istifadə edə bilər rahatlıqla. Həm səhər, həm axşam, gündə 2 dəfə istifadə etməyiniz daha məqsədə uyğundur. Yəni, gündə 1 dəfə istifadə etməyin bunu, gündə 2 dəfə istifadə edin. Su əsaslı olduğuna görə də məsamələri bağlamır. Yəni, sızanaq əmələ gətirmə kimi bir xüsusiyyəti yoxdur. Sızanağa meyilli dərilər, həssas dərilərdə istifadə edilir. Çox sağ olun, təşəkkür edirəm. Belə, əgər deyirlərsə, məsələn, yeni başlayır üz baxımına, üzdə heç bir yoxdur, yaşım azdır, yəni, 25 yaşdan da biraz aşağı yaş qrupuna vermək olar. Dərini nəmləndirmə amaçlı. Amma daha çox 25 yaşdan sonra rutinə daxil oluna bilər. Dediyim kimi, əgər üzündə heç bir problem yoxdursa, yeni üz baxımına başlayıbsa, sizdən bir serum tövsiyəsi istəyirsə, o zaman bu serumu məsləhət görə bilərsiniz. Və görürsünüz ki, xanımın üzündə qırışlar yoxdur. Elə bir ciddi bir problemi yoxdur. Sadəcə istəyir ki, dərisini daha da nəmlənsin, daha parlaq görsənsin, daha yaxşı görsənsin, bir üz baxımı eləsin. Onda hyaluronik asid serumu verə bilərsin. Yox, amma görürsünüz ki, bu xanımın üzündə məsələn də günəş ləkələri var və yaxud da kollagen səviyyəsi çox azalıb, daha dərin qırışları var. O zaman bunu vermirik. Onun yerinə, dediyim kimi, kollageni verə bilərik və yaxud da peptid serumu verə bilərik. Və istifadə edərkən biraz səbirli olmaq lazımdır bütün serumlarda. Məsələn, bu serumda effekt almaq üçün, yəni o üzdə yaratdığı o parlaqlığı görmək üçün minimum 8 həftə istifadə eləmək lazımdır. Çox sağ olun, xanımlar. Təşəkkür edirəm.
Əlavə suallara baxacağım. Peptid və kollagen serumları. Qaş olan bu əsasən bu serumlar əsasən digər serumlar nəzərdə tuturam. O serumlar əsasən üz üçün nəzərdə tutulur. Əgər göz ətrafınızda qırışlar varsa, dərinləşmiş qırışlar əsasən də muz seriyasını istifadə edə bilərsiniz. Muz seriyasının gözaltı kremi var. Onu istifadə edə bilərsiniz. Dərin qırışlarda kollagen serumu verə bilərik, bir də peptid Göz altı kremi dediyim artıq muz seriyasının kremi. Qablaşdırması değişib. Əvvəl belə pompayla idi, səhv eləmirəmsə. İndi tubik formasındadır. Uzun belə tubik formasındadır. Muz seriyasının gözaltı kremi. Üzərində çox effektlidir. Onu yəni gözaltı nəmləndirici kimi, qırışları aradan qaldırmaq üçün və yaxud da göz altında qara halqalar varsa, torbalanma varsa, hamısını da siz bircə yaş həddi var. 30 yaşdan yuxarı istifadə etsə daha yaxşı olar. Yox, əgər məsələn 27-28 yaşı varsa və dərin qırışları varsa göz altında. Onlar da istifadə edə bilər. Əgər dərin qırışdırsa, yüngül qırışdırsa ehtiyac yoxdur muz seriyasını istifadə eləməyə. Belə geldi ay kontur Burada bu serum esasen terkibini görürsünüz yakın ekranda. Esasen bitkilerden hazırlanmış terkibi var. Göz etrafındaki problemler için nezarda tutulup torbalanmadı, göz altında kara halkalardı. Bunları aradan, eğer bir de göz altında olur bazen çok insanlarda onu aradan kaldır. Kömək eləyir. Dediğim kimi bitkilerden hazırlanıp bu bitkilerden her biri antimikrobiyal yani mikrob əleyhinə, bakteriya əleyhinə, iltihab əleyhinə təsir göstərirlər. Göz ətrafında qan dövranını yaxşılaşdırırlar, tənzimləyirlər və oradakı qara dairələri aradan qaldırmağa kömək eləyirlər. Bu serumu bəyək xanım soruşdu. Varikoz üçün kombin istəmişdi. Bu serumu varikozla da verə bilərsiniz. Varikoz deyəndə ki, xırda kapilyarlardan. Yəni varikoz əgər o lap genişlənmiş damarlardırsa, təbii ki, ona ancaq əməliyyat lazım olur. Amma yüngül xırda kapilyarlar varsa, həm üz nahiyəsində, məsələn, çox xanımda burun nahiyəsində bu hissədə qırmızı-qırmızı kapilyar olur. Orada istifadə edə bilərsiniz. Məsələn, mən üzr istəyirəm, ayaq bölgəmdə qırmızı kapilyarlar var. Mən onların üzərində istifadə edirəm və nəticəsində həqiqətən görmüşəm, azalma hiss eləyirəm. Yəni, düzdür, biraz tənbəllik eləyirəm, hər gün istifadə etmirəm. Arada yadıma düşəndə göz altıma hər gün istifadə edirəm, amma ayaq nahiyəsinə hər gün istifadə etmirəm təəssüf. Aydır da bir dəfə istifadə edirəm, amma yenə də nəticəsini görmüşəm. Yəni damarlarda ay kontur serumu verə bilərsiniz. Üzərindən tətbiq eləməyə krem kimi kantoron krem verə bilərsiniz və yaxud da arnika at kestaneli masaj geli var. Ona verə bilərsiniz. Hər ikisi yaxşı təsir göstərir. Belə. Bu da ay kontur serum. Baxaq suallara görə nə var. Hoş sözləriniz üçün təşəkkür edirəm hər birinizə. Kollagen serum üzdəki tükü artırmır. Xeyr. Yox. Yəni tüklənmə bundan əlaqəli deyil.
Buyurun, elbette soruşabilirsiniz Beste Hanım. Növbəti təlimdə məhsullar əlinizdə olsun yazmışsınız. Hansı məhsul deyirsiniz? Şey, muz seriyasının kremini deyirsiniz, yoxsa necə? Ümumiyyətlə məhsullar əlində olsun deyirsiniz. Kantaron özlü krem hansı hallarda istifadə oluna bilər, üzə tətbiq edilə bilər? Kantaron krem dediyim kimi eləyə bilərsiniz. Yəni xırda kapilyarların üzərinə tətbiq edə bilərsiniz. Damar görünüşündə verə bilərsiniz, varikozda verə bilərsiniz, xırda kapilyarlarda verə bilərsiniz. Daha sonra hemoroid problemlərində verə bilərsiniz. Ən çox ona yaxşı təsir göstərir. Güneş kremini səhər vurulursa serum bir dəfə vurulur. Hansı serumu deyirsiniz? Antifreklis necə deyirəm? Əgər axşamlar istifadə eləyin daha çox, səhərlər də istifadə eləyə bilərsiniz. Amma ki, əgər güneş kremi istifadə eləmirsinizsə, axşamlar istifadə edin. Yox, günəş kremi istifadə edirsinizsə, səhər də istifadə edə bilərsiniz. Yəni, əgər səhərlər antifreklis serum və yaxud da kremini istifadə edirsinizsə, mütləq üzərindən günəş kremi tətbiq olunmalıdır. Yəni, sualınızdan bunu başa düşdüm. Əgər başqa bir sual idisə, yazın təkrar. Çox sağ olun. Yaxşı yəni, siz də yaxşı olasınız. Saçları uzatmaq üçün nə istifadə edə bilərik? Saçları uzatmaq üçün bu PDF-i artıq götürün. Təlimimiz yekunlaşıb, suallara cavab verin.